Sabah xeyirli olsun değerli izleyicilerimiz, dekabrın biridir ve yeni həftədir. Hem həftənin səninki ayınız xeyirli, ruzlu, bərəkətli olsun. Qarşıda yeni il gəlir. Yeni münasibəti ilə hamımızı ürəkdən təbrik edirəm. Bugün gəlin baxaq beynəlxalq maliyyə birjasında nələr baş verdi. Yəni qızıl bildiyiniz kimi akşam saatlarında, dünən axşam biz Siqnal kanalında paylaşdıq ki, qızılın qalxacağı hansı nöqtələrə qədər və bu gün səhər saatları həmin nöqtəyə qədər 4256'lara qədər. Təbii ki biz 4245, 4248'ler nəzər tutmuşuq. 5-6 dolar daha çok yukarı kalktı. Sual olunur ki yeniden kalkacak mı kalkmayacak mı? Signal kanalında səhər saatlarında biz 4231'lere satış, 4000 ilkin olarak biz 4218'lere kadar tahmin etmiştik, 15'lere kadar indi ve buradan yukarı yeniden koreksiya edecek mi etmeyecek mi sonuna geldik ki tabii ki bu sadece olarak bir koreksiya inişiydi ve yeniden yukarı doğru istikametine devam edecek. Yani 5. günden bugüne kadar yani 107 dolar kalktı. Bugün necə hedefler hansı nöqtələrdir? Tabii ki hedefler, karşıdaki hedefler 4281, 4338, 4281, 4333 ve 4381'dir. Yani 4281'i hələ ki gözləyirik. Yəni koreksiyadan sonra yeniden yukarı doğru istikametlə devam etdirməsi gözlənilir. Yəni aşağı koreksiyalar yəni nəzərdə çatdırdım. Yəni 4215'lere kadar geldi. Və səhər saatlarında Siqnal kanalının həftənin birinci siqnalı uğurla nəticələndi. Belə Telegram Siqnal kanalında siz də qoşula bilərsiniz. Bu ay yeni ildə yeni hədiyyələr, eləcə də dekabr ayında da hədiyyələr olacaq. Dekabrın 4'ünde seminarda hədiyyələr olacaq. Belə Bitcoin'e gəldikdə isə Bitcoin'e bir şənbə bazar, yəni bazar günündə 92-93'ləri nəzərdə tutulur. 92'lərə qədər qalxdı. Ondan yukarı formalaşmadı ki biz yeniden alış əməliyyatlarını verir və bugün səhər saatlarında nə çox nə az 5700 dolar dəyər aşağı doğru istiqamətə davam etdirdi. Bu hara qədər getmək istəyir? Təbii ki hədəf olaraq yenidən 79.900 kimi istiqamət almaq istəyir. Amma nəzər çatdırım ki günün ikinci yarısından sonra alış əməliyyatları üçün optimal səviyyələr ola bilər. Bunu biz Siqnal kanalında paylaşırıq. Keçək biz neft səhər saatlarında neft yaddan çıxmışdı. Biz qeyd etməmişik. Neft səhər saatlarında qeplə yuxarı doğru istiqamət alınır. Təbii ki günün ikinci yarısından sonra aşağı doğru koreksiyaların qepi bağlaya bilər. Bunu Siqnal kanalında məlumat verərik. Keçək biz funtun dolar rəqabətinə. Funtun dolar rəqabətinə 2 nöqtəyə nəzər çatdırım. Alışlar 1.32-500'ler, satışlar ise 1.32'lerdir. Tabii ki bu bizim fikrimiz, biz qərar ise sizin özünüzdür. Euro dolar rəqabətinə gəldidə isə alışlar 1.16-150'ler, satışlar ise 1.15-850'lerdir. Keçək biz Nasdaq, S&P, Dow Jones, Nasdaq'a və Nasdaq, S&P, Dow Jones və DAX'a keçək. Demək, sadəcə olaraq nəzər çatdırım ki, yaxındakı hədəfi aşağı koreksiya hədəfləri Nasdaqda 24.926'lardır. Aşağı yönəlsə həmin istiqamətdə gedir. S&P 6.748'lərdir. Dow Jones'da dönüş nöqtəsi 47.403, bundan aşağı forması hədəf olaraq 46.996'lardır. Amma DAX'da isə aşağıda hədəf 23.531'lərdir. Belə əzizlərim, həftəniz yenidən, həftəniz də, ayınız da uğurlu, ruzlu, bərəkətli, düşərli olsun hamımız üçün. İnşallah görüşmək dileğiyle, sağ olun.